Hanım Allah eylemesin, uyuması bir şey bize, vay bizim halımıza. Selam kızlar. Al, topkana meşesinden yığmışım. Hanım, ben evden çıkanda aşpaz dedi ki bastırma için biraz kekli yutuyum. Yürüyük. Nicat, ne yakışı ki gelip çıktın. Eğer bilseydin, senden ötürü nece darıkmışam. Nicat, bir iki güne büyük kaydır Bakı'dan. Yine soruşacak Yunus Bey'e gitmeye razıyam ya yok. Tapşırmıştı ki men kaydana fikirleş. İki başlı kovmalar sizde. Zarafatın yeri de. Zarafata salırsan ancak benim yüreğimden kara kanlar akır. Yunus Bey Fəxrəndi xanımın kardeşi oğludur. Biz gerek kaçak. Razısan? He. Daha çaremiz nedir? Tedbir görmeliyik. Ay Nicat. Bugün bir karara gelmeliyik. Sen için çetin olmaz. Seninle ne çetinlik? İstiyorsan la Paris'e gidek. Paris'e? He, nedir ki? Bir de kocalanda gelerek. Şahnaz. Bütün bunlar sana asan gelir. Anamın ölüm ayağı mene bağışladığı kızılları satsak Paris'te şah kimi dolanarıq. Bəs cemaat ne diyor? Demez ki Nicat Şahnaz'a yok, onun brilliantlarına vurulu. Şahnaz, görürsen benim bu ellerimi dolandırar bizi. O kızıllarsız da keçinerek. Yaxşı, sen diyen olsun. Şahnaz senden ötürü her şeye razı. Hanım, ay hanım, bilirsen bahalı ne işler var. Ne olup sana? Bu ne ses köydü? Durmuştum bulağın başında. Bir de görürüm ki cemaat kaçır. Adamlar harası delesir, hamısı kışkırır. Kızlardan soruşuram ki bu ne ehvalatdı belə. Deyirlər, bolşevikler gəlib. Yanımızdan keçəndə onlardan biri lap cavanı mənə baxdı. Baxdı ki mən də özümü saxlaya bilməyib başladım gülməyə. Sevinirsən onların gəlişinə? Bəs necə? Bizimkilərdi də onlar. Xanım, mənə elə gəlir ki hər şey yaxşı olacaq. Axı, sənin də ürəyin bizimlədir. Axı, sən də gənc oğlunu, ovçu balasını istəmirsən xanım. Hə, başıma bəla açmışam. Xanım, ay xanım, axı elə nə deyirsən? Şad xəbər var, Gülgəz, mən daha hayattan yaxşı bir şey gözləmirəm. Hanım, deyirlər axı, Nicat da kırmızılan dəstəsiyle gəlib. Özün gördün? Yox. Onda bəs niyə elə deyirsən? O qara göz oğlan ağlımı başımdan elə çıxartdı ki özümü tamam itirdim. Kimdir? Kimdir? Ay kimdir? Hökumət adamıdır. Aç. Bay. Qəşəng kız. Sən burada olursan. Hərdə olmalıydım ki. Ev sahibi buradadır. Yox, gediblər. Böyük bəyə qaçıb arvadı ilə. Bacısı evdə gizlənib. Sənin nə borcunu qalıb, ay arvad? Xalqın düşmələrini aşkara çıxardıram da, hökumətə kömək eləyirəm. Bəs bəylərə çörəyi pişirəndə, nökər qulluqçunu şeytanlayanda kimə kömək eləyirdin, hə? Ay bala, inanma, bu ləçərdi. Başda nə yaxşərdi? Mənə qulaqaşdı, oğların buyruğudur. Arvad, heç utanmır, İmamın yazsın. Mən hökumət allada bilmərəm. Buna bax,
Selamünaleyküm. Ev yasağını? Burada yoktu. Haradadır? Bilmirəm. İnanaq. Bəs siz niyə getməmisiniz? Mən ki sizdən soruşmuram. Niyə soxulmuşsunuz özgənin evinə? Şahnaz. Deyən görüm Aykız, bəs məni tanımadın? Yadından çıxıb deyən görüm. Mən idim də, sənə deyən ki, Şahnaz xanımı Bakıya göndəribdən. Sən onu yadından çıxasalacaq. Deyən görüm Aykız. Bu sənsən. Sağsan. Görürsən ki, sağ salamadın. Yoksa çok kocalmışam. Kocalmamsam, değişmişsin. Ele o vaxt hissedim bunu. Bakıda, menden imtina elədiyim vaxt. Ben o vaxt başa düşmedim. İndi başa düşürsen. Çok değişmişsin Nicat. Ben 2 il idi bu görüşü gözlüyordum, Şahnaz. Bütün bu vaxt ərzində sən bir gündə olsun, gün nədir? Heç bir dəqiqə də yadımdan çıxmamısan. Vuruşlarda, döyüşlərdə sən mənə güc vermisən. İndi mən xoşbəxtəm. Xoşbəxtəm ki, bir yerdəyik. İnanaram sənə. Yine inanarım. İnan, elbette inan. Benim Şahnazım. Sen hemşe benim ruhumsan. Bir de de. Bir de. Üreğim dolmuşsan. Onda. Onda. Gülgez. Gülgez. Gülgəz, haradasan? Bəli, xanım, bəli, mən buradayım. Tez çıraqları yandır. Samovara od sal. Plov dəmlə. Xanım, bəs mən sənə demədim ki, hər şey yaxşı olacaq. Hə, qonşumuz Axund ağanı da çağır, qoy gəlsin. Bizə xeyir dua versin, elə bugün. Yaxşı, xanım. Vay, xanım. Axund ağa qaçıb. Necə? Necə? Axundsuz bəs necə olsun? O lazım deyil. Dəstəmizdə öz mollamız var. Qırmızı molla. Neynək? Elə isə qoy Şahnaz xanımın kəbinini o kəssin.